Ürək darlığı və çatışmazlığı ürək qapaq xəstəliklərinin əsas səbəblərindən biridir. Bu sözləri SVB açıqlamasında ürək damar cərrahiyyəsi uzmanı Seymur Məmmədov deyib. Həkimin sözlərinə görə bu özünü pasientdə təzyiq düşməsi özündən getmə kimi əlamətlərlə göstərir. Bu xəstəliyin daşıyıcıları adətən gecə yatarkən tez-tez oyanır, boğulma halları yaşayırlar. Xəstələrin ən böyük problemləri aort qapaq darlığı olan xəstələrdə ümumən ara-ara özündən getmələr, irəli ciddi olanlarda və ürək nahiyəsində, sinir nahiyəsində ağrılar və bu yüksək efor kapasitesinin olmamağı və yüksək eforla bərabər gələn düşük təzyiq də özünü göstərir bu xəstələrdə. Mitral qapaq çatmamazlıqlarında isə daha çox xəstəlik özünü tənginəfəsliklə, hərəkət etdiyi zaman boğulmayla və ən çox da bu xəstələrdə yatdıqları zaman daha yüksək, başını yüksək, yəni baş altına bir neçə yastıq qoyaraq yatmaqla məsələn özünü göstərir. Məsələn, paroksinal nokturnal disipnə dediyimiz bir şey var məsələn bizim tibbdə. Gecələr bu xəstələr yatdıqları zaman boğulurlar və bu boğulmağı aradan götürə bilmək üçün gecələr oyanırlar, pəncərəni qapını açırlar və ən maraqlı bir şəkildə də yataq kənarında oturaraq aşağı ətraflarını, yəni ayaqlarını sallandıraraq bu boğulmaqdan qurtulmağa çalışırlar. Həkimin sözlərinə görə xəstəlik genetik faktor daşıyır. Bununla yanaşı uşaq vaxtı keçirilən infeksion xəstəlik də buna səbəb ola bilər. Ekokardiografiyası zamanı diaqnoz qoyula bilər. Əsas mitral qapaq çatmamazlığının, darlığının səbəbləri uşaq vaxtı keçirilmiş akut travmatizmal ateş dediyimiz bir xəstəlikdir. Bu xəstəlik uşaq vaxtı streptokoksik infeksiyalarla ortaya çıxan bir qızdırmalı ateşli bir xəstəlik ilə başlayır və sonrasında bu xəstəlik bəzən doğru müalicə olunmadığında ürəyin daxilini endokardı tutur və endokard tutulduqdan sonra da bu uzun illər içərisində qapaqların anatomiyasını pozmağa başlayır. Bunun xaricində genetik səbəblər də var. Bir də aort darlığının, ürək qapaqlarından aort darlığının, aort çatmamazlığının da səbəbləri yenə eyni şəkildə infektiv də ola bilər. Amma yaşlılıq da aort darlığının bir səbəbi olaraq ortaya çıxır çox vaxt. İnfarkt və ürək qapağında problem olduğu ürək əzələsinin ehtiyacı olan qanın təminində də problemlər ortaya çıxır. Endokardit qapaq xəstəliyi zamanı isə qapaqlarda infeksiyalar yaranır ki, bu halda pasient dərhal əməliyyat olunmalıdır. Şahmon Qasımova, SV Xəbər.